Türkiye'nin Gaziantep vilayetinden olan sakinler içmeli su tapmadıklarını deyerek yardım isteyiblər. Canlı bağlantı ile ARB telekanalının Haber Ətər programına katılan sakinlerden biri Nuray Yıldız yardıma ihtiyaç duyduklarını bildirib. Hazırda vəziyyat çok pisdir, evler dağılıb. Bizim evimiz dağılmasa belə, təhlükəli olduğu için evimize gedə bilmirik. İçmeli suyumuz belə yoxdur. İnsanlar məscidlerin həyətində su sırasına giriblər. Herkes küçələrdədir. Gecəni çöldə keçirməli oluruq. Hava soyuqdur. Qar hələ tam əriməyib. Benzin olmadığı için maşında gecələyən insanlar qızdırıcını yandıra bilmirlər. Az yaşlılar çox qorxublar. Bütün dünyadan yardım istəyirik.